Əziz tamaşaçılar, biz sizə növbəti mövzu olaraq çox maraqlı bir mövzu seçmişik. Başa çatmayan hamiləlikdən danışacağıq. Mövzu ilə bağlı həm söhbətim International Klinikasının mama ginekoloqu, ali dərəcəli ginekoloq Hacıyeva Reyhanədir. Xoş gəlmiş Reyhanə. Çox sağ olun, təşəkkür edirəm. Reyhan xanım, istərdim tamaşaçılarımıza bu başa çatmayan hamiləliyin nə səbəblərdən yarandığından danışaq. Aha, ümumiyyətlə, mən birinci növbədə sizin verilişə çox böyük təşəkkürüm var Lider kanalına. Yəni, əhalinin məlumatlandırılmasında çox mühüm rol oynayır bu tibbi verilişlər. Demək, ümumiyyətlə, deməli, uzun müddətli bir təcrübə sahibinə malik bir həkim kimi deyə bilərəm ki, ümumiyyətlə, vaxtından qabaq başa çatmayan hamiləlik deyəndə, biz ilk növbədə hamiləliyin 38 həftəyə qədər bu və ya digər səbəblərdən mayılama anından başlayaraq pozulmasını nəzərə tuturuq. Yəni, burada əsasən erkən pozulmalar, yəni 12 həftəyə qədər, 12 həftədən 22 həftəyə qədər gecikmiş pozulmalar, yəni gecikmiş düşüklər və 22 həftədən, daha doğrusu 23 həftədən 38 həftəyə qədər bu və ya digər səbəblərdən hamiləliyin vaxtından qabaq doğuşla nəticələnməsini əsasən qeyd etmək istərdim. Bəli. Buna səbəb olan viruslardan danışaq. Ümumiyyətlə, belə deyək də, hamiləliyin deməli, pozulma səbəbləri, erkən və gecikmiş düşüklərin səbəbləri çoxdur. Yəni, bu səbəblər içərisində hormonal pozulmalar ilk növbədə ən əsas yer tutanlardan birisi hormonal pozulmalardır. İkinci əsas faktorlardan travmatik faktorları qeyd etmək olar. Yəni, travmatik faktorlar əsasən ilkinə hamiləlik, məsələn, iri döllə, doğuş düzgün proqnozlaşdırılmış, yəni nəticədə qadınlarda doğuş yolunu, yumşaq toxumaların travmaları, xüsusən də uşaqlıq boyunun travmaları əsas yer tutur. Uşaqlıq boyunu növbəti hamiləlikdə heç bir ağrı olmadan su kisəsi uşaqlıq yoluna doğru qabarır, uşaqlıq boyunu çatışmamazlığı kimi hal baş verir və bunun nəticəsində hamiləliyin gecikmiş düşüklə və yaxud vaxtından qabaq doğuşla nəticələnməsinə səbəb olur. Eyni zamanda iri ölçülü abort əməliyyatları zamanı uşaqlıq boynunun genişləndirilməsi də uşaqlıq boynunun travmatik zədələnməsinə və nəticə etibarı ilə bu hamiləlik zamanı uşaqlıq boynu çatışılmazlığını baş verməsinə səbəb olur. Hansı ki, biz USM müayinədə bunu tam dəqiq təyin edə bilərik və bu zaman daxili dəliyin 1 sm-dən artıq genişlənməsi, eyni zamanda kanalın daralması artıq burada başlanıcı düşüyün əlamətini öz göstərir. Bundan başqa, anadan gəlmə inkişaf anomaliyaları, yəni ki, iki boynuzlu uşaqlıq, uşaqlığın arası ara kəsmələrin olması, yaxud da deməli, yəhərvari uşaqlıq, infantil uşaqlıq, yəni uşaqlığın normal düzgün inkişaf etməməsi, bu özü də deməli, hamiləliyin başa çatmamasının səbəblərindən biridir. Eyni zamanda iri həcmli yenə abort əməliyyatlarına qayıdaq. Yəni ki, hansı ki, uşaqlıq boşluğunun kürətajla qaşınması uşaqlığın daxili endometrium qatının zədələnməsinə səbəb olur. Nəticədə hər şey normal olsa da, yəni 4 embriyon uşaqlıq boşluğuna normal implantasiya edə bilmir, cift formalaşmır və bu formalaşmama fonunda ciftin ayrılması nəticədə qan axımalar və hamiləliyin vaxtından qabaq başa çatması baş verir. Deməli, qeyd etmək lazımdır ki, çox vaxt deməli, düşüklərin əsas səbəblərindən biri qeyd etdiyimiz kimi sonsuzluq problemidir. Yəni, ola bilər ki, qadın müraciət edib, onda müəyyən pozulmalar olubdur. Yaxud bu pozulmalar müalicəni alıb, ancaq həkimə müraciət edib, müraciət etmir hamilə qaldıqdan sonra, yəni hər şey bitmiş hesab edir. Belə fikirləşir ki, artıq oca hamiləlik başlayıb, hər şey normal ola bilər. Ancaq artıq burada hormonal pozulma varsa, bu özünü göstərəcəkdir. Yəni ki, artıq 7-sə, bəzən deyirlər ki, 12 həftə tamam olsun, biz infeksiyalar verək, mikroblardan müayinədə olaq, yaxud da ki, həkim müayinəsində olaq, USM müayinəsində olaq, lakin bu düzgün fikir deyil. Əgər düşük təhlükəsi, yaxud da ki, anamnezində amenoreya yaxud hipomenoreya biz elmi dildə deyir, yəni ki, menstrual funksiyanın pozulması halları baş veribsə, yəni belə qadınlar hamilə qalan kimi mütləq ilk növbədə həkimə müraciət edib bütün müayinə faktorlarından keçməlidirlər. Yəni bu müayinələrin özləri vaxtında qoyulan düzgün müayinələr həmin bu düşüklərin, yəni erkən və gecikmiş düşüklərin vaxtından qabaq doğuşların qabağın almasında böyük rol oynayır. Deməli, belə deyək ki,
Məsəl üçün çox vaxt deməli birinci il sonsuzluq deyilən bir hal var. Yəni ki, hamilə qadın 2 ildən artıq ailə həyatı qurub, ancaq uşaq yoxdur. Yəni bir müddət müalicələrdən sonra hamilə qalır. Yəni bu da nədir? Birinci il sonsuzluq deyək buna. Bunun əsas səbəbi biri də yəni kişi tip hormonunun normadan çox olması, yəni dishormonal pozulmadır. Bir səbəb, digər səbəb prolaktin hormonunun normadan çox olması. Və digər başqa səbəblər, yəni burada mikrob faktorlar da əsas rol oynayır, torç infeksiyalar əsas rol oynayır. Yəni çoxlar elə fikirləşir ki, yəni uşaqlıq yolunun möhtəviyyatı, mütləq müayinəsi də çox böyük əhəmiyyəti var. Nəyə görə? Əgər burada mikoplazma, ureaplazma infeksiyası və ya xlamidiya infeksiyası aşkarlanarsa, bu özü infeksiyanın müxtəlif yollarla döl qışalarına keçməsinə, ciftin zədələnməsinə, və hamiləliyin ya bətin daxili inkişafının ləngiməsi, ya vaxtından qabaq doğuşların baş verməsi ilə nəticələnir. Və qeyd edək ki, əgər mikoplazma infeksiyası ya xlamidiya infeksiyası çıxıbsa, hamiləlik erkən vaxtda pozulur. Ancaq ikinci ureaplazma infeksiyası çıxıbsa, bu vaxtından qabaq doğuşlarla nəticələnə bilir. Deməli, ümumiyyətlə burada demək hormonal çatışmamazlığın da çox böyük rolu var. Doktor, süd bəzlərinin hormonları normadan çox olduqda bu vaxtsız, vaxtından əvvəl doğuşa səbəb ola bilər? Bəli. Deməli, süd bəzi hormonu, deməli, prolaktin hormonudur. Prolaktin hormonu, ümumiyyətlə, biz elmi dedirsə, hipofizin ön payında hasil olan hormondur. Hansı ki, bu, hipotalamus tərəfindən idarə olunur. Qadınlarda əgər hipotireoz varsa, ümumiyyətlə, ola bilər, bu, fizioloji ola bilər. Məsələn, süd verən qadınlardır. Yəni, prolaktin hormonu bu normadan çox olmalıdır. Yaxud da ki, gecə saatlarında, məsələn, gecə 4-5 arası, yaxud yatmazdan qabaq prolaktin hormonu normadan çox olur. Yaxud insan həddindən artıq zülalı qıda maddəsi qəbul edəndə də prolaktin hormonu normadan çox olur. Bu, fizioloji haldır. Yəni, ona görə də prolaktin hormonu ilə analiz verəndə mütləq bu halları tam nəzərə almaq lazımdır. Yəni ki, biz xəstəyə zülalı yeməkləri bir müddət verməməlidir. Yəni ki, xəstədir, gedir, analiz verir. Bəzən götürür, hormon çox çıxır, bənzən az çıxır və o səhv diagnoz qoyulur. Yəni, o zaman elə fikirləşir ki, məndə bu hormon çoxdur. Lakin ona, məsələn, zülalı qıda maddələrinin 3 gün ərzində qəbul edilməməsi tövsiyə olunmayıbdır. Ona görə də bu kimi hallar əmələ gəlir. Onda yaxşı olar ki, öncə həkimə müraciət eləsinlər. Aha. Həkim o 3 gün ərzində ona nəyi yemək olar, nəyi yemək olmaz. Aha. Ondan sonra analiz versələr daha düzgün cavab. Daha düzgün olar. Məsələn, dünən mənə bir maraqlı zəng gəldi. Dedi ki, xəstə hipotireoz, yəni qalxana bənzər funksiyanın, vəzin funksiyasının azalması ilə müalicə alır və aybaşı funksiyası pozulub. Deməli, burada çox dəqiq bir nüansa fikir vermək lazımdır. Qalxana bənzər vəzin funksiyası azalıbsa, deməli, bu vəzin özü tireotrop hormon hasilatının artmasına səbəb olur. Və tireotrop hormonu isə özü prolaktini stimulyasiya edir. Yəni, prolaktin hormonu başlayır normadan çox ifraz olmağa. Belə qadınlarda artıq aybaşı funksiyası pozulur və amenoreya ya oligomenoreya tipində, yəni aybaşının məsələn 2 aydan, 3 aydan bir olması, yaxud ümumiyyətlə olmaması, yaxud da ki, məsələn 2-3 gün qısa müddətdə olması, yəni ki, az menstruasiya hallarının olması ilə özünü göstərir. Doktor, telefon zəngimiz var. Alo. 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 Bəli, buyurun. Salam, tamam. Salam. Xanım, həkimin sualım miyoma ilə bağlıdır. Buyurun, xanım. Mən miyomam var idi, elə bil ki, 15 sandı əməliyyat elətdirdim. Həkim mənə dedi ki, bir il hamilə qalmaq olmaz. Ondan sonra bir il tamam olub, bir 6 ayda keçib. Hamilə qalmıram. Elə bil ki, vaxtıma siz 2-3 gün qalmış, elə olur, test edirəm, görsədir. Sonra pozuntu olur da, menstruasiya oluram. Bir də hormonlarında testosteron məndə çox idi. O azalıb da dərəcəsinə düşüb. O nədən ola bilər? Mən test edirəm, görsətir, sonra pozuntu olur. Başqa sualınız yoxdur? Yoxdur, xanım. Təşəkkür edirik zənginizə görə. Deməli, uşaqlıq miyomalar, deməli, xanımda mioma düyünü, yerləşmə yeri var. Mioma yerləşə bilər uşaqlığın endometrium, miometrium qatında və uşaqlığın xarici qatında. Əgər mioma uşaqlığın xarici qatında yerləşibsə,
bu hamiləlik qalmağa bir o qədər mənfi təsir göstərə bilməz. Sadəcə olan miyomatoz düyün götürülübdür. Dishormonal pozulma o özü verə bilir və bu fonda qadın hamilə olmur. Miyomatoz düyün düzdür, çox vaxt miyomatoz düyünlərlə də hamilə qalmır və hətta hamiləlik tam axıra qədər gedə bilir. Ola bilər ki, qadın indi hamilə qalmayıb. Hamiləlik əlaqədə müraciət edib, bu miyomatoz düyünün soyulub götürülməsi. Əgər həqiqətən endometrium daxili qatda, əzələ qatında olarsa, bu istər-istəməz uşaqlığın daxili, həm uşaqlıq həcminin kiçilməsinə bir növ səbəb olur. Yəni ki, uşaqlığın daxili endometrium qatı da bu növ zədələnir. Zədələnmə nəticəsində, yəni burada ola bilər ki, qadında ikinci yarısının lazım olan bir hormonu var, progesteron hormonu. Bu progesteron hormonu lazımı dərəcədə olmadıqda endometrium qatı normal formalaşa bilmir və ona görə də embriyon uşaqlıq boşluğuna düşdükdə uşaqlığın divarına normal implantasiya olunmur. İmplantasiya olunmamaq fonunda ola bilər qadın deyir ki, mənim vaxtımdan keçir. Keçir, ancaq tez göstərir, ancaq pozulur. Deməli, bunda ikinci yarısının, ikinci faza çatışmaması deyirik. Bu, progesteron hormonudur. Təcili olaraq progesteron hormonunun qanda titri yoxlanmalıdır. Əgər titri aşağıdırsa, bunun növbəti ikinci yarısına başlayaraq müvafiq hormonlar, dərmanlar ya iynə şəklində, ya tabi şəklində qəbul olunmalıdır ki, bu ikinci yarısını normallaşdırsın. Doktor, növbəti zəngimiz var. Alo. Alo. Buyurun, xanım. Salam, Reyhan xanımın sualım var idi. Buyurun. Mənim 25 yaşım var. 3 ildir ki, reumatoid artritdən müalicə alıram. Bu, bilmək istəyirdim ki, bu mənim gələcəkdə uşaq doğma, yəni körpə dünyaya gətirməyə mane ola bilərmi? Yəni, belə doktor nə məsələt görərdi? Doktor, sualınız yoxdur. Aha, çox sağ olun, təşəkkür edirəm. Ümumiyyətlə, reumatizm xəstəkləri, reumatoid artritdir. Deməli, reumatizmdir, məsələn, sistemli qurd işənəyi, bunlar hamısı birləşdirici toxuma xəstəliklərdir. Birləşdirici toxuma xəstəlikləri, deməli, antifosfolipid sindrom deyilən bir mənfi halın yaranmasına səbəb olur. AFS nədir? Yəni, burada orqanizmdə fosfolipid adlı xüsusi maddələr var ki, hansı ki, həmin maddələr gələcək hamiləlikdir, həmin maddələr qanın laxtalama sisteminə çox düzgün, güclü təsir göstərir. Yəni, bu fosfolipidlərin təsirindən qanda laxtalama güclü gedə bilmir. Ancaq bu reumatoid artriti nəticəsində bunların ifraz etdiyi xüsusi stafilokok infeksiyalardır ki, hansı ki, bunlar xüsusi antifosfolipid antitellər hasil edir. Yəni, burada fosfolipidlərin fəaliyyəti aşağı inir. Nəticədə qanın laxtalama sistemi güclənir və bu laxtalama sisteminin güclənməsi yuxarı-aşağı ətraflarda gələcək hamiləlik zamanı, deməli, səhti dərin venaların varikoz genişlənmələrinə, çanaq boşluğu orqanların varikoz genişlənmələrinə, damar mənfəzində uşaqlığın endometrium qatında olan qan damarlarının, qan dövranının pozulmasına, nəticədə gələcəkdə inkişaf edəcək hamiləlikdə, deməli, cif qan dövranının pozulmasına səbəb olur və bu da dölün bətin daxili inkişafına səbəb ola bilər. Ona görə yaxşı olar ki, xanım, reumatizm, o dedi, reumatizmə tam müalicə aldıqdan sonra, tam əmin olduqdan sonra hamilə qalsın və hamiləliyi çox ciddi nəzarət altında geçir, yəni qanın laxtalama sisteminə ciddi nəzarət altında, əgər lazım olarsa, laxtalamanın qarşısını almaq üçün lazım olan dərmanlar var. Yəni, bunlar köbək ətrafına vurulan xüsusi dərmanlardır. Eyni zamanda tablet şəklində qəbul olunan dərmanlardır və bunlardan istifadəsinə fikir versin və eyni zamanda hamilə qalsa, ciddi həkim nəzarətində olsun. Demək, doktor, burada bir də mövzu ilə bağlı demək istəyərdim ki, yəni bu vaxtından əvvəl doğuşun yaranmaması üçün nə məsləhət görərdiniz? Ümumiyyətlə, vaxtından əvvəl doğuşlardır. İstər vaxtından əvvəl doğuş, istər erkən və gecikmiş düşüklərdə, yəni həkim nəzarətini çox lazımdır ki, güclü həkim nəzarəti olsun. Yəni, bu qadınlar əgər sonsuzluqla, ya birincili, ya ikincili sonsuzluqla müalicə diagnozu qoyulubsa və bu diagnozda əsasında onlara aparılan müalicələr tam dəqiq olmalıdır və hətta hamilə qaldıqdan sonra da bu tam nəzarətdə olmalıdırlar. Çünki əgər hər hansı bir fikirləşər ki, məsəl üçün, mən bu müayənəni, bu müalicəni keçdim, indi hamilə qalacağım, heç bir problem olmayacaq. Ciddi hormonal pozulmalar tam dəqiq endokrinoloq həkimlə bərabər, ginekoloqla bir yerdə
tam dəqiq müayinələrdən keçirilməlidir. Xanımlarımız yəni hamilə qalmamışdan öncə həkimə müraciət eləsələr, Daha düzgün olardı ki, hamilə qalmamışdan əvvəl həkimə müraciət etsinlər və tam dəqiq düzgün seçilsin. Çünki mən qeyd etdiyim kimi, orada infeksiyalar, bax, torç infeksiyalar, yəni virus infeksiyaları, toksoplazma, sistemaqlavirus, gerpes, eyni zamanda xlamidiya, uşaqlıq yolu mikoplazma, ureoplazma, bu infeksiyaların özləri də qadınlarda ikincili olaraq antifosfolipid sindromunun yaranma faktını gücləndirir. Ona görə də bu infeksiyaların hamiləlikdən planlaşdırılmış hamiləlik olmalıdır. Yəni, hamiləlikdən qabaq, öncə bu infeksiyaların yoxlanılması və dəqiq müayinələrin aparılması zəruridir. Telefon bağlantımız var. Alo. Alo. Bəli, buyurun. Salam əleyküm. Salam. Bağışlayın. Buyurun. Məndə elə bil ki, burada folikulyar kislə tapılmışdı həkimə gedəndə də. Bəli. Amma getdim, elə bir qarışlar, orada ginekolog baxdı, dedi ki, bu endometrioz kistadır. Yəni, onunla bunun arasında nə fərqi var da, yəni hamilə qalmağına mani ola bilər, ola bilməz. Elə bir dərman yazdı bir də çaylıq mənəfində, deyirlər, adını çəkmə, mən də çəkmirəm. Dərmanı qəbul edirəm də, yəni. Ümumiyyətlə, deməli, çox aydındır sualı. Ümumiyyətlə, kistaların 200-ə qədər növü var. Bu kistalardan yalnız folikulyar kistadır ki, yeganə müalicəyə tabi olan kistalardır. Kistaların əmələ gəlməsi həm çanaq boşu orqanların iltihabı xəstəliyi, eyni zamanda da deməli, folikul yetişir, hormonal pozulma fonunda müəyyən ölçüləyə çatır, ancaq partlamır, ovulyasiya getmir. Ovulyasiya getmədikdə folikul böyüyür, nəticədə o kistaya çevrilir. Yəni, çox vaxt olur ki, səhvən həkimə gedəndə, xüsusən cərrahlar həmin kistaları o dəqiqə xəstəyə başa salır ki, siz əməliyyat olunmalısınız. Ancaq ona görə də Səhiyyə Nazirliyinin qərarı ilə mütləq, deməli, belə hamilə qadınlar ümumiyyətlə birinci növbədə ginekoloqun müayinəsindən keçməlidir. Əgər düzgün seçim olsa, 2-3 ay ərzində ultrasəs müayinəsində biz artıq görürük ki, həmin folikulyar kistalar keçib gedir. Və eyni zamanda düzgün gözləmək lazım deyil ki, bu keçsin. Hər tərəfi yoxlanmalıdır. Olan hansı ölçüsü əməliyyətə göstərişdir? Ümumiyyətlə, folikulyar kistalar, əgər kista heç bir ölçüdə, lap belə böyük ölçülü kistalar olub ki, mənim praktikamda, mən onu əməliyyatsız müalicə ilə geri sorulub. Ancaq bənzən ola bilər ki, ta o vaxt əməliyyətə gedə bilər ki, ya kista ayaqcı üzərində olsun, vurulsun, kəskin ağrı versin, ya kistanın kapsulası deşilsin, əsasən qan damar nahiyəsinin üzərində kəskin ağrılar və daxili qanaxmalarla müşahidə olunsa, o kistalar əməliyyata göstərişdir. Ancaq xanım dedi, endometrioz kistalar. Endometrioz kistalar artıq törəmədir. Bu kistalarda folikulyar kista ilə müalicə ilə qadın hamilə qala bilir. Endometrioz kistalarda hamiləlik, hamilə qalmır qadınlar. Yəni, belə qadınlarda endometriozun yalma xüsusiyyəti var. Yəni, endometriozda da mütləq əməliyyat da göstərişdir. Ancaq əməliyyatdan başqa xüsusi danazol preparatıdır. 6 ay ərzində hamilə qəbul edir, qadın qəbul edir. Və bu preparat da çox qiymətcə bahalı bir preparatdır və xəstəyə baha başa gəlir bu müalicə. Ona görə də və hamilə də qalmır. Ona görə də mütləq lazımdır ki, bu endometrioz kistalar əgər varsa, o vaxtında əməliyyat olsun və bu əməliyyata göstərişdir. Bu endometrioz kistalar, şaqalat kistalar deyilir, buna əməliyyata göstərişdir. Və tam da diagnozu qoyulmasında eyni zamanda qadından toplanan anamnestik məlumatların çox böyük rolu var. Yəni, əgər qadında endometrioz varsa, mütləq çanaq ağrıları olacaq, mütləq menstruasiyadan qabaq və sonra şaqalat rəngli ifrazat, buna bir qəhvə rəngli ifrazatlar olacaq. Yəni, eyni zamanda bir ultrasəs müayinəsi ilə tam təyin etmək qeyri-mümkün olar. Yəni, burada laparoskopik müayinə metodu, eyni zamanda magnet rezonans, kompüter tomografiya metodları da əsaslı metodlardan biridir ki, bu diagnoz qoyulsun. Və əgər törəmə varsa, ümumiyyətlə, bəzi ədəbiyyətdə yazır ki, kistalar bir mənalı əməliyyat olmalıdır. Lakin bəzi əməliyyət yazır ki, əgər folikulyar kistalardan başqa yerdə qalan bütün kistalar bir mənalı əməliyyata göstərişdir. Belə. Xanımlarınızı son olaraq tövsiyəniz? Son olaraq xanımlara tövsiyəm odur ki, yəni, bizim mentalitetimizə uyğun olaraq bəzən həkimə gec müraciətlər olunur. Həkimə vaxtında düzgün müraciətlər və gələcək sizin ailəniz üçün, inkişafınız üçün çox önəmlidir. Vaxtında həkimə müraciət etmələr məsləhətdir. Doktor, verilişimizin hələ vaxtına var. İstərdim mövzumuz haqqında
Aha. Bir de üzr istəyirik, telefon zəngimiz var bir daha. Buyurun. Alo. Alo. Bəli, buyurun xanım. Salam. Salam. Mən həkimə bir sualım var. Buyurun xanım. Çox vaxtı kistanə əməliyyat eləmək olur mu? Aha. Qızlıq var. Qız uşaqdır. Kistasını əməliyyat. Kistanın ölçüsü nə qədərdir xanım? Ölçüsünü tam bilmirəm də. Tam bilinmir. Kistanın tərkibi nədir? Yəni hansı kistadır? Məsəl üçün folikulyar kista deyiblər sizə. Aha. Folikulyar kista, xanım, folikulyar kistanı əməliyyat elətdirməyin. Yəni sizə əgər deyilibsə ki, əməliyyat, mən sizə məsləhət görməzdim ki, siz onu əməliyyat elətdirəsiniz. Siz birinci növbədə ola bilər ki, sizdə dishormonal pozulma var. Əgər siz bu fonda dishormonal fonu düzgün qiymətləndirmədən həmin kistanın əməliyyatına geçsə, sizə o biri yumurtalıqda da təkrar əmələ gələcək və siz o dəqiqə fikirləşəcəksiniz ki, həkim məni düzgün müalicə əməliyyat eləmədi, ya niyə o birisində əmələ gəldi? Amma siz əvvəl birinci növbədə endokrinoloji sistemi düzgün yoxlamalısınız və bir də çanaq boşluğunda iltihabi xəstəlik olub-olmamasını dəqiqləşdirməlisiniz. Bu müalicələr iləsə, yəni ki, o kista, folikulyar kista sorulub gedəcək. Yəni, onu əməliyyat etmək dəvələ quruluş alacaq. Doktor, yaxşı olar ki, tamaşaçımız isə verişdən sonra müraciət eləsin. Siz ona hansı müalicələri vermək lazımdır ki, düzgün xanımız bu xəstəlikdən azad olsun? Yəni, yenə də dediyim kimi, yəni, bizi əsasən vaxtından qabaq doğuşlarda əsas profilaktika burada nədən ibarətdir? Yəni ki, vaxtından qabaq doğuş birinci növbədə xəstədə ilkin olaraq sancılar başlayır. Yəni ki, buna deyirlər ki, yalancı doğuş sancıları bənzən səhv tuturlar ki, yəni yalancı sancılardır, tonusdur. Ancaq ümumiyyətlə... O hansı həftələrində olur ki? Əsasən deməli, 37 həftəyə qədər, yəni hamilə qadındır, hiss edir ki, məndə tonus artıbdır, qarnında bərkiləmə gedir, qarın aşağısında beldə tutma şəkilli sancılar başlayır, qanlı ifrazatlar da ola bilər. Yəni, vaxtında düzgün müayinə metodu seçilmək kimi həkimə müraciət etməlidir. Yəni, ultrasəs müayinə metodu ilə müayinədə... Yəni, ultrasəs müayinəsinə getsə, orada artıq hər şey... Bəli, ultrasəs müayinəsinə getsə və dəqiq ultrasəs müayinə olunsa, artıq o fikir görəcək ki, uşaqlıq boynunda açılış gedir və eyni zamanda düzdür, bizdə yalnız müəyyən şərtlər daxilində daxili müayinəyə icazə verilir. Çünki hər demədə daxili müayinə etmək olmaz. Yalnız müəyyən əlamətlər əsasında müəyyən edə bilər ki, burada artıq doğuş fəaliyyəti başlayıbdır. Və doğuş fəaliyyəti də əgər başlasa, yəni su kisəsi, ön sular axsa belə müəyyən kliniki protokol var. Həmin protokol əsasında biz hamiləliyi axıra qədər sonlandıra bilirik. Yəni, burada qadın hər gün nəzarət altında yatmalı, bədən temperaturuna nəzarət eləməli, uşaqlıq yolunda hər gün möhtəviyyətin xarakterinə baxılmalıdır, müvafiq antibakteriya müalicələr təyin edilməklə, həm də cif qan dövranını fəaliyyətini artırmaq üçün müvafiq dərman maddələrindən istifadə etməklə hamiləliyi tam axıra qədər sonlandıra bilərik. Doktor, təşəkkür edirəm vaxt ayırıb bizim verilişdə iştirak etdiyinizə görə. Növbəti verilişlərimizdə inşallah daha ətraflı bu mövzu haqqında danışarıq. Çox sağ olun, təşəkkür edirəm. Biz isə təşəkkür edirik. Hörmətli tamaşaçılar, təşəkkür eləmək istəyirəm bizə göstərdiyi qayğıya, dəstəyə görə Yuvan Mobilyəyə. Yuvan Mobilyə, əziz tamaşaçılar, sizi də unutmadı. Hər birinizə, hər hansı bir mebel dəsti lazımdırsa, şəxsiyyət vəsiqənizi götürürsünüz, Yuvan Mobilyanın istənilən filialına yaxınlaşırsınız, zövqünüzə uyğun istədiyiniz mebel dəstini əldə edirsiniz. Faizsiz, arayışsız, zaminsiz. Bugünkü saç düzümümə görə isə, bu zonada yerləşən Xədicə studiyasına Dan Səbirə xanıma təşəkkürümü bildirmək istəyirəm. Sağ olun, görüşənə dək hər gün eyni vaxtda, eyni zamanda sizinlə mən olacam. Gülnarə Feyruz qızı.